Bismillahirrahmanirrahim. Assalamu alaykum muhterem yurttaşlar, azizler. Allah subhanahu wa ta'ala hammalarımızı özü hidayetine ödəşdirməsin. Mənə məscidimizdə inşallah kəttə xəşər məhəllə imamları, ixlasmənd yiğitlərdən bir qəlibdə məscidimizdə ətrafları bir taza pakıza qılıb çıraylı halətdə kildirçilikdə kəttə bir hərəkət başlandı. Allah ta'ala həşərgə gəkən bradarlarımızı bərçələrinə, qədəmlərinə əcrə həsanat versin. Birinci basqan qədəmlərini Allah Taala dərəcatlarını unutsun. İkinci basqan qədəmlərini Allah Taala günahlarını məhfirət eyləqən olsun. Hər insani ki, Allahın üyünü məsciddə avad qılamən deyib hərəkət qısa fərvərdi var. Mənəşi insanlarını, ailələrini, xanadallarını üzü avad eyləqən olsun. İnşaallah həmmələrinizi məscidimizə həşərgə təklif qılıb qalamız. Assalamu alaykum və rahmatullahi və qarlar, imamlar, yerin qarqıları kəbir səvadır. Allah razı olsun, həmə gə yaxşı günlər gətirsin. Yurdumuzdan fərahat bağay. Həm məhlan təsir fərahat yanımızdə çox yurt miyəsiz gə. Heç qədər öncə məyi xalqımız var, dövlət var, yekən adamdan var, rəhmət etsin. Həm kəsin sıxan vaxt qoyma ayırmağa yalvarır. Həm yaxşı günlər gətirir. Allah razı olsun.